Salam izleyiciler, hal-hazırda İstanbul'da Kanun 3 kamerası çok möhteşem bir tədbirin keçirilməsini gözləyir. Dəqiqələr sonra bu salonda Güney Azərbaycanın, təkcə Güneyin deyil, Türk dünyasının, Güneyli Uzeyli Azərbaycanımızın çox tanınmış xeyriyyətçisi, musiqi xadimi, incəsənət xadimi deməklə də bitmir. Bu adam gerçəkdən millətimizin bir dəyəridir. Həsən bəy, Dəmirçi Həsən Azərbaycanın anım mərasimi keçiriləcək. Anım mərasimində güneyimizdən, üzeyimizdən, qardaş Türkiyədən və Avropadan qonaqlar dəvət olunur. Burada dəqiqələr sonra onların da suçları sizə təqdim olunacaq. Həsən Ağa Dəmirçi, Həsən Azərbaycan deyə güneydə insanların qəlbində kök salmış bu insan hər zaman öz davranışı ilə, öz həyat tərzi ilə örnək bir həyat tərzi keçdi. Və gerçəkdən onun alınması da bir tarixi qanuna uyğunluqdur. Nə qədər ki Azərbaycan var, nə qədər ki millətimiz yaşayır, nə qədər ki Güneyli Uzeyli millətimiz üçün Təbriz, Bakı sevgisi var, Həsən Ağa Dəmirçinin ruhu bizim üçün əzizdir, daima yaşardır. Ruhu şad olsun, gəlin birlikdə Həsən Ağa Dəmirçinin, Həsən Azərbaycanın anım tədbirinə həsr olmuş mərasimi birlikdə izləyək. Azərbaycanın dəyərli kişilərindən biri həyatını Azərbaycan xalqının şərəfli mübarizəsinə həsr eləmiş Həsən bəy Dəmirçinin anım toplantısına gəlmişik. Məkanı cənnət olsun, nur içində yatsın, saygı ilə, sevgi ilə yad edirik. Həsən bəy sıradan bir insan kimi dünyaya gəlib, amma həyatdan getdikdən sonra Həsən Azərbaycan adını qazanıb. Bu qazanma onun təbii ki fədakarlığı sayəsində olur həyatını. Bu millətə, xidmətə həsr elədiyi üçün o adı qazanıb və bugün elə bir adam tapa bilməzsən ki, Həsən bəy Dəmirçi haqqında mənfi nəsə deysin. Hər kəs onu vətən gözəl sevər, belə deyilən, Həsən bəy vətəni gözəl sevirdi. Belə bir şəxsiyyətdir və Həsən bəy kimi təbii ki, Azərbaycanın azadlıqda bir köprü yolunda mübarizədə bizim minlərlə şəhidimiz oldu. Sevgili liderimizə Mürtaz Elçi bəyin Həsən bəyə xüsusi sevgisi və rəğbəti var idi. Həsən bəy çox yüksək qiymətləndirirdi, deyirdi, çox təvazökar, çox sadə və həqiqətən də heç bir təmənna güdmədən vətənin millətini sevən insandır, millətin gələcəyini düşünən, vətənin tövbüyünü düşünən insandır. Bugün də burada İstanbul'da bizim Avropada yaşayan, İsveç'de yaşayan soydaşlarımız sağ olsunlar. Oradakı Azərbaycan Federasyonu Azərbaycan idi. Həsən bəyin anım törənini təşkil ediblər. Burada iştirak eləməkdən və burada həm Həsən bəyin oğlanlarımla, həm dava arkadaşlarımızdan, çoxdan görmədiyimiz dostlarımızdan bir araya gəlmişik. Yenə də Həsən bəy millətə xidmət eləməyə davam edir, bizi bir araya gətirib. Təkrar ruhu şad olsun, məkanı cənnət olsun. İnşallah arzuları bir gün gerçək olsun. Anım, axşamınıza hoş gəlmişsiniz. Biz bu günləri dəmir mizrab ətrafında birləşmişik. Dəmir mizrab nə deməkdir ki? Dəmir mizrab əslində, rüsüz mizrab bir bələcənə məftin, bir bələcənə sına bilər, küsə bilər, bizdən acıq eləyə bilər, bizi tərk edə bilər. Bu bələcənə sim, bələcənə məftindir. O nə əyilməz olur, o nə həyatdan küsən olur. O olur dəmir mizrab. Dəmir mizrab nə deməkdir ki? Dəmir mizrab bizim qərə dağımızda depremin köməyinə və yardımına qoşan bir böyük ürəkdir. Dəmir mizrab nə deməkdir ki? Dəmir mizrab
6 yaşlı, 7 yaşlı balalarımıza o büyük dil zindanından önce ana dilini dilim dilim onun diline koyan bir varlık, bir kimlik ve bir irade. Kasım'ın etkisi Azerbaycan varlığı bilinemez. Hakikatte bu ağrılığın gelişmesi de çok hissedilmese de son 100-120 yılda bunu milletimiz çok derinden bu vaziyeti hissettirmiştir. Hem de bu yönde ciddi faaliyetler var. Zaman zaman bu faaliyetlerin biz çok intensif karakter aldığını görürüz. Zaman zaman biraz yavaştığı görürüz. İlmince sınavlarında bu yönde mücadeleler çok intensifti. Daha sonra biraz sakinleşme var. 40. yılları tekrar gördük bu arada. 80. yılların sonu itibariyle yine yükselişe geçti bu mücadele ve bu günde devam ediyor. Bu mübarizenin ister şahlandığı dövürler olsun, intensifleştiği dövürler, ister dırnak içinde diyeyim, onu dolduğu dövürler olsun, her zaman bu mücadele için hayatını esirgemeyen, gücünü, faaliyetini, imkanlarını esirgemeyen insanlar var. Bu mücadelenin yatıştığı, saçtaştığı dönemler dediğim, aslında daha sonra şahlanmaya imkan yarattığı dövürler. Çünkü o dövürlerde bu bahsedildiğin insanlar, şahsler, ne kadar içtimai mühürse, sakinlik yaransa da ona imkan vermez. Alttan alta hem öz çevrelerinde hem ünlü milli milyasla salgı, kurtuluşa ve bütün milletimizin milli özlemi olan birliğe, bütün dünya hazırlanıyor. Ben bu cür şahsiyetleri simbol şahsiyetler olarak değerlendiririm. Yani bir de bunlara işte, sosyal psikolojide rol model deyimiz. Bunlar simbol şahsiyetlerdir. Örnek şahsiyetlerdi. Bunlar olmasa milletin bunun milli gücü, efniki gücü, maddi gücü ne kadar olursa olsun bu şahsiyetler olmasa hiçbir şekilde uğur elde etmek mümkün değil. Hasan Demirci bu yönde son dönemin en önemli şahsiyetlerinden biri. Simbol şahsiyetti ve hatta bilirsiniz ki artık ona familyasını bile herkes unuttu. Demirci bile demirlerdi. Azerbaycan demirlerdi. Yani Hasan Azerbaycan. Bir insan ne kadar böyle olmalıdır. Özünü ne kadar milli davaya meselelemelidir ki halk artık onu o davanın adıyla adlandırır. Hasan Azerbaycan. Hasan Azerbaycan'ın yani son zamanda görülen davamçıları çok. İster Güney'de olsun, ister Avrupa'da, ister Türkiye'de bunlarla karşılaşılır. Bu mücadele artık Hasan Demirci'nin dar çevresini aşmış. Milletin harda olmasına nasıl olmayarak mübarez evlatlarının hamsının dilinde bir şuara çevirmiştir. Herhangi bir bölgeden ülkemizin yardıma niyaz olduğu zaman Hasan Azerbaycan oradaydı. İster Verzıhan'ın depreminde, ister Erdebil ve bütün sahalar, bu kimin sahalarda, humanitar sahalarda Hasan Azerbaycan'ın kesinlikle parmağı vardı. Onun tekçe bir arzusu ürəyinde kaldı. O da Qarabağ'ın, Şuşa'nın azad olması ki onu görmeli. Ben bugün Hasan Azerbaycan'dan ne kadar desem, tüm iller, ben onu 1351'de bizim dostlarımızdan olan ki benim 7. sınıf dostumudur, hemklasımıdır, Hasan Emdaç'a mənə tanıttırdı. O zaman dedi, bir nəfər sənə tay tapmışam. Ben de uşaqlıqdan əlaqım çoxdur öz dilimə, millətimə. Məni götürdü apardı Əbu Reyhanda, o zamanın kanikidir. Orada tanışdı onunla. Hasan Ağa'ya da demişdi, oğlan bir nəfər sənə tay gətirirəm. O zamandan bizim dostluğumuz başladı. Ve Hasan Ağa çok işler gördü. Aziz soydaşlarımız, her vaxt istəyir olsun. Bizim tədbirinlə bağlı bir qısa məlumat sizə çatdırım. Bu Azərbaycan Federasyonu tədbiri və Azərbaycan Federasyonu tədbiri bizim böyük insanımız. Azərbaycanın torpağının, millətinin, kültürünün qayğısına qalan Hasan Ağa bəy Dəmirçidir. Hasan Ağa bəy Dəmirçi biz məhvəsəf dünyasını dəyişdik, amma biz belə bir tədbirlə ümid edirik Hasan Ağa bəy Dəmirçinin bizi
devamlı kalsın ve her zaman Azerbaycan'ın kültürü ve varlığı ile bağlı her hansı bir şahsımız faaliyet edilir, bu ödülü alsın. Ödül Həsən Ağa'nın adını taşıyır, Həsən Bəy Dəmirçi Həsən Ağa Azerbaycan'ın adını taşıyır ve belalığına biz ona her zaman adın diri saxlayırıq, yolun diri saxlayırıq ve insanlarımızı, öz varlığımızı ve kültürümüzü ve bizim kültürümüzün necə dərin ve qədim olduğunu göstərir. Yıldız da şey var. Eylem sorular, Seylama sen tekelenler. Eylana, ölkendir Azerbaycan'a, dağ köye tuttun, Oscar'a cennet duyurdun, Oscar. Sende var tarih nişanı, İcid insanlar sultanı, Türk ordunun kahramanı, Çamlı Feridun, Astara, cennet yurdun Astara. Bugün 6 Kasım 2021 İstanbul'dayım. Həsən Bəy Dəmirçi hakkında hazırlanmış olan ki mən hazırlamışam. Dəmir Mizrafilinin eşran günüdür ki dəvətlərimiz, qardaşlarımız Güney Azərbaycandan, Kuzey Azərbaycandan və başqa ölkələrdən təşrif gətiriblər filmi izləməyə. Eyni halda da Həsən Azərbaycan təkrarında da bir anma üçün gəlmişim, toplanmışım. Əslində Həsən Azərbaycanın haqqında hazırladığım film bütün şəxsiyyətlərimizin haqqında hazırlanması gərəkən bir şeydir. Həsən Azərbaycan da bizim tanınmış dəyərlimiz olduğu üçün hər daim o minnəti və o borcu özümdə hiss edəmişəm. Yəni zamanı gəldiyində Həsən Azərbaycanın çox yaxın dostu Mahmud Şatriyanın Təbriz səhəbbən Gəsər filmlərdən olduğum üçün həmişə də elə belə fikirləşirdim ki, bu dəyərli insanın da həyatını çəkmək lazımdır. Amma nə yazıq ki, Həsən həyatda olmadığı zaman bu iş oldu və Həsən Ağanın həyatın haqqında araşdırdığım insanlardan topladığım bilgilər və eyni halda da özümün tanıdığım üçün yaxından xatırladığım və gördüyüm mövzularla birlikdə o kişinin nə etdiyini, kim olduğunu, hansı etkilər Azərbaycanımıza, Güney Azərbaycanımıza və xalqımızın gələcəyini buraxıb onları göstərməyə çalışdığım bir bəlgəsəl tanıcı bilmədir. Təzə Təbrizdən dönmüşdüm işimə ki, Təbrizin ittilatından məni aradılar. Və məndən istədilər, gedəm həməşər kimi də onların bir çayını içəm. Əlbəttə dildə deyidilər, çay çox vədə çayla vermirdilər. Hər halətdə mən dedim ki, ya gəlib burada məni tutuqlaya bilərsiniz, ya yox, biz fəqət istəyirik, bir söhbətləşək. Dedim, tamam, orada mən Təbrizə dönəndə gəlləm. Qərar qoyduq ki, zaman gedəcəyim, dedim mən, Çarşənbə gecəsi, səhv etmirəmsə, Xorda dayının 28-i olurdu. Çarşənbə gecəsi buradan çıxacaqam, cümə axşamı səhər siz olan yerə gələrəm. Sizdən təşəkkür edirəm, çox sağ olun. Biraz çox məsuliyyətdir. Məsuliyyətdir işdir yani. Yani belə deyək ki, bu adı daşımaq, yani o Həsən Dəmirçinin oğlu olması mənim üçün bir ağır bir işdir ki, özümüzü necə qoruyaq, necə aparaq ki, o kişinin çəkdiyi zəhmətdən qabağında onun başını aşağı eləməyək və eləyə bilək onun adını qoruyaq. Ham mədəniyyətimizə uyğun şəkildə irəli aparıldı. Bu hərəkət nə təkcə Təbrizdən, bəlkə Azərbaycanımızın bütün bölgələrində, şəhərlərində bəyənildi. Sənə ölmək yarmayan dəhlərində razıyam. Yaşasın azadlıq, yaşasın vətən. Yaşasın azadlıq, yaşasın vətən. Yaşasın vətən. Yaşasın vətən. Yaşasın vətən. Yaşasın vətən. Ben
gerçek Tebriz'de, sağ çerçevesinde Azerbaycan'ın bayrağının dalgalanması ve milli marşın oturması duyuru bağımsızdır. Evet, yeter. Çok bir şeyler vardı bu günün tedbiriyle bağlı. Ama elbette ki Hasan Bey Azerbaycan'ın, Yasin Devleti'nin demek ki hayatı hatırasıyla bağlı bir belgeseldi ve bu belgesel Azerbaycan Bey vasıtasıyla yaranıbdı. Onun demiyorlar ki hayatını tasvire çekildi ve aynı zamanda bu meseleyle bağlı bizim Hasan Bey 30 yıllık, 40 yıllık emektaşları vasıtasıyla onun demiyorlar ki hukukunda olan, onun şahitleri olan insanların burada birleşmesi ve demek ki Hasan Azerbaycan havasında Azerbaycan konserinin geçirilmesi nezere alınmaktadır. Elbette ki burada ben Azerbaycan Federasyonu'ndan, Azerbaycan'ın demek ki emek veren her kesimden ve İsveç'de olan bizim cemiyetimizden ki ümumiyetle bunun təşkilinde çok büyük bir kadar edildi. Yad etmeliyim ve orada teşekkür etmeliyim. Ümumiyetle diyebilirim ki bu bizim tarihimizde bir ilk. Bizim tarihimizde bir ilk idi ki Avrupa bir ülkesinden gelirsen ve İstanbul'da Tebriz havasını yaratırsan, Azerbaycan havasını yaratırsan ve kimlik, demeli bir kimlik havası yaratırsan çok önemli bir mesele. Tabii ki beni baştan icat edersinizden o dostlarımız ki burada görmüyorum ve haradasa bu olmaları çok vacip ve lazım idi ama ta demiyorlar ki yerimizin sıkıntılığından dolayı imumiyetle bu durumundan yani pandemi durumuyla bağlı demek ki bu sıkıntıların yaranmasından bağlı. Onlar burada görür bunu. Onlardan bir istemeye, onlardan bir işlet istemeye lazım. Her halde çoklu İsveç'den, Türkiye'den, Azerbaycan'dan çoklu nümayendelerimiz burada. Milletimizi temsil edeyen, Tebriz'imizden, güneyimizin başa başa yerinden olan insanlarımız buradalar. Ve öyle düşünüyorum ki, çok güzel bir hava vardı burada. Arzu edeyim ki bu havalarımız her gün getirdikçe çok olsun. Ve bu programı çok ağır zahmetlerle kuran insanları, kümüyüm uzaktan, yakından gelipler burada Hasan Ağa'nın mərasımında iştirak edirlər. Hamısından təşəkkür edirəm. Və qısa bir yazı ki Hasan Ağa'nın haqqında yazmışdım. İstəyirəm onu oxuyub, sonra bir balaca da tövsiyələrdə bulunam. Onun əsl istəyi və qayıtışına mənsubu olduğu etnik kültürlər kimliyinin farslaşdırma pəncəsindən qurtulması idi. Yani dolayısıyla da türklərin və türk varlığını zəncirlərini qıraraq əsarətindən qurtuluşu Hasan Ağa'nın əsl qayıtışı idi. Tarix əsılmadıq, dünən vardıq, bugün varıq. Biz geçmişə güvənərik, gələcəyə ad. Hasan Bey, sağlı döşündə, Güney Azərbaycan milliyyətçiliyinin Qorqud dədəsi kimi görmüşəm hər zaman. Necə ki, dədəm Qorqud, salda əlini alıb, çirkmişdən gəlirlərimizə, uluqarlığımızı, ənənələrimizi və türəmizi yaşatmışdır. Hasan Bey də yeni əsrdən tarını döşünə alaraq və milli düşüncələrin biləcəklərək yolumuzu şıqlandırmışdır. Azərbaycan, Azərbaycan, yaşa, yaşa, Azərbaycan. Təbrizdə qırmızımızda qalmalıdır, məsirimizdədir. Bugün İstanbul'da çok değerli merhum dostumuz Hasan Ağa Azerbaycan'ın Hasan Ağa Dərmişinin anım günüdür. O anım gününü İsveç'te fəaliyyət göstərən İsveç Azerbaycanlar Federasyonu, Stockholm Azerbaycan Evi ve YouTube Azerbaycan Evleri təşkil edir. Çoxlu qonaqlarımız var, həm Təbrizdən Hasan Ağa'nın ailəsi buradadır, oğlanları, həyat yoldaşı, kızı buradadır. Sonra o sənət dostları, sənət dostları buradadır. Haray
təşkilatının üzvləri buradadırlar Təbrizdə və eləcə də İsveçdən adın sağladığım təşkilatların rəhbərliyi, nümayəndələri üzvləri buradadırlar. Türkiyədə yaşayan dostlarımız, Həsən Ağam tanıyan dostlarımız təşkilat edilər, hoş gəliblər. Eləliklə, bugünkü təlimimiz bir iki saatda davam edəcək və mən əminəm ki, Həsən Ağamın xatirəsinə anılanmış bir təlimdir olduqca önəmli təşkiləcək. Önce bir çay ile başladı bizim hikayemiz. Yok, bu çay değil. Bu üşümüş ellerimizi, donmuş dudaklarımızı isindiler. Sözün söhbetin biten ucunu tapar şeref cinlen, kuru boğazımızı ıslatıp ağzımızı tadılandırar. Cah sukutumuza sebep olup efkarlandırar bizi. Cah sessizliğimizin camını kırıp dinmezliğimizi dindirer. Ben ise başka bir çaydan danışmak istedim. Bizim hikayemizin kederli sayını. Sağ gözü soldan, ayağı koldan, yüreği dilden, sürmeli milden ayıran bir çaydan. Kardeşi kardeşinden, dostu dostundan eden, hesretten gelip nisçile giden, bir milletin köklü saadetini bir anda silip yok eden acı bir çaydan. Güvendiğimiz dağları yakan kardan, cahsin ezine, cah taşa taşa, dedemizi düzümüzü aşağı aşağı, hesret köprüsüne uzanan bir çaydan. Həsən Ağa Dəmirçi deyilsin ki, Azərbaycanın bu ilk günlərdən ki, milli hərəkatın gedir, təməlləri qoyulub. O zamandan Azərbaycanda fəaliyyət edən və Azərbaycanı tanıdan hər yerdə, bundan belə ki, o zaman çox az kimsə var idi ki, Azərbaycan, Azərbaycanın həqqindən, Azərbaycanın problemlerinden danışsın. Bu kişi o zaman önce de Azərbaycancısıdır. Boşuna da bunu Həsən Azərbaycan deyilmektedir. Bunun bununla belə ki, çevrəsi bütün sosialist adamlarıdır, sol qruplarıdır. Ama bu, ona rağmen her məclisdə, her yerde oldu Azərbaycan haqqından danışdı. Tarihi ilə, sazı ilə, sözü ilə, vəxti ilə, şeiri ilə Azərbaycanı xalqımıza tanıtdırmağa çalışdı. Bütün istər ki, yubileylər olsun, toylar olsun, bütün mərasimlərdə bu danışdığı, dediği, fəqət xalqımızdan ki, Azərbaycandan, Azərbaycanın bütün nə mənə problemi var idi. Bunun fəqət dərdi o idi, başqa bir dərdi idi. Bir daha uzaqdan yaxından gələn əziz qardaşlarıma, bacılarıma, dostlarımıza təşəkkürümü bildirirəm. Mən Həsən Ağanın haqqında danışmayacağım çünki Həsən Ağanın haqqında danışacaq olan bir filmin hazırlamağını şansım olur. Odur ki, programın axışını sizə bildirmək istəyirəm. Birazdan hazırlanmış olan Dəmir Bizrəb bəlgəsəlini Kazım Cədadı çəkildi. Yarısı ekrana qoyulacaq. O yarıdan sonra dəyərli yazar və araşdırmacı qardaşımız Həsən Ağanın da çox-çox sevib sevgi duyduğu bir qardaşımızı dəvət edəcəyəm gəlsin 5 dəqiqə bizim üçün söhbət eləsin Həsən Ağanın haqqında. Məhməd Rəhmani Fərq qardaşımız ki, sənimizin içindədir, sağ olsunlar. Programdan ondan sonra təbii ki, filmlə devam edəcək. Mən Azərbaycan Federasiyası adından, İsveç Azərbaycan Federasiyası adından, Stockholm Azərbaycan ev adından, Ötübar Azərbaycan ev adından hamıza çox xoş gəldin deyirəm. Təbii ki, məclisimiz sizsiz məclis olmazdı. Sizlər varsınız deyə məclis məclisdir. Həsən Ağa o insanlardandır ki, ölümündən sonra dünyanın müxtəlif ölkələrindən bu qədər insanları bir araya toplaya bilir. O insan ölməzdir ki, o bunu eləyə bilir. Lideri cəhəti budur. Həsən Ağa musiqiçi kimi bir liderdir. Siyasətçi kimi bir liderdir. Həsən Ağa hansı sahəndirsə, bir dəmirçi kimi bir dəmirçidir. Bir biznes adamı kimi bir biznes adamı. Çünki mənim onunla bəzi əlaqələrim olur Həsən Ağa ilə. Mən Bakıda yaşayanda. Görürdün ki, bu insan nə qədər dürüst insandır. Belə dürüst insan iş adamı, biznes adamı ola bilməz. Amma sonradan düşünür ki, hə, iş adamı, biznes adamı belə olmalıdır. Belə olmasa, biznes getməz. Həsən Ağa bəzən
aylarla çektiği zähmetin nəticəsi olan bir kazancını sadə bir insana bağışlayabilirdi. Bunu hər hansı birimiz eləmək təbii ki biraz çətin düşünür insan üçün. Həsən ağa Bakıya gələndə biz görüşərdik. Görüşərdik və Azərbaycan dərdini çox danışardıq. Və Həsən ağa Azərbaycan dediyi kimi çox inanırdı hər şeyə. Musiqimizin böyük bir vüsət alacağına inanırdı. Musiqi dili ilə Azərbaycanı birləşdirməyə inanırdı. Deyirdi, mən siyasətçi deyiləm. Amma mən bilirəm ki, Azərbaycan musiqi dili ilə birləşəcək. Amma siz öz işinizi görün deyir, biz öz işimizi görək. Hərə öz sahəsində işini görsün, millət özü birləşəcək. Millət birləşəcəyi gün, onun qabağında kimsənin olması lazımdır. Zaten o birləşəcək. Çünki bu millət ayrıldığı gündən birləşmək istəyir. Mən Həsən ağa haqqında çox danışa bilərəm, nə qədər isə danışa bilərəm, amma istəmirəm, çox vaxtınızı alım. Ödüllə bağlı icazə versəz Azər xanım. Ya Eldar bəy, siz mi gəlirsiniz? Buyurun. Deyəcək bir adamı var idi, Zəkiyə xanım var idi onun yanında. Həsən ağa tək oturduğunda yanında oturacaq Zəkiyə xanım var idi. Azər xanım da bu yazaklar ödülü Zəkiyə xanım gəlsin, buyurun. Sizdən çox təşəkkür edirəm zəhmətlərinizə, çox-çox zəhmətlərinizə. Həsən ağanı bugün bizə diriltdiniz. Allah razı olsun. Allah razı olsun. Çox təşəkkür edirəm mən orası. Qalmışlarınız da. İcazə versiniz. Zəkiyə xanım, iki kəlmə də mən deyim. İki kəlmə deyirəm də, amma da danısına qılırasam. Həyatımda tanıdığım ən şərəfli insanların birisi, başda olmaqla, samimi, saygını qazanan, kasıbların yanında olan, zəncinlərə məlum olan, hər hansı bir uşağa uşaq, qadına qadın kimi hürmət edən, çox dəyərli bir insandır. Nərdəsə deyə bilirəm. 18 yaşımda mən Həsən ağayla tanış olmuşam. Evlərində olmuşam, tuz çörəklərini yemişəm, evlatları ilə oynamışıq, böyümüşük. Amma belə gəl ki, qürbətə düşdük. Amma qürbətdə Həsən ağanı gördüyümüz hər gün bizim üçün sanki taşdan getmişik Təbrizə, ocağımızda, uşaqlar klasımızda, taşdan biz balalarımızla musiqi oxuyduq, rəqs edirik. Bunları bizə belə Həsən ağa kimi böyük bir insan olubdur. Azərbaycanı qazandıran hər insanın ürəyində, mən ən azı öz adımla deyə bilən bir çox insanın ürəyində Həsən ağa olub. Bunun üçün də şükranlarımız vacibdir, lacələmdir. Həm də ki, böyük bir məsuliyyətimiz var. Qoyduğu izin dalısıca gedək. Evlatlarımızla necə vətən sevərlilik, necə saygı qoymaq böyüklərimizə öyrətməliyik. Azərbaycanın kültürü o qədər zəngindir ki, istərsiniz bir quşəsinə yapışasınız musiqisindən, rəxsindən, şeirindən, yazısından, ədəbiyyatından. Qutulan deyil. Onun üçün bir balaca bir şey evlatlarımıza versin, böyük bir qazancı bizim üçün. Mən Zəkiyə xanım, sizin yazıda belə deyim, başıma əyirəm. Şərəfli bir insanın, şərəfli bir xanım olmuşsunuz, gözəl evlatlar yetişmişsiniz, gözəl nəvələriniz var. Ata ömrü davalarda itəndə ana ömrü təklənən bir ömürdür. İki ömrün cəfasını daşıyıb, həsrət ilə yüklənən bir ömürdür. Bir parçası mətbəxlərə tökülür. Bir parçası bələklərə bükülür. Bir parçası xatirələr dumanı, bir parçası ər ömrünün qurbanı. Bir parçası oğul toylu busaqlı, bir parçası nəvə eşqili qanadlı, bir parçası qızlarından yaran, ağuşunda qəzəbləri uyudan, dünyamızda hər boğudunu soyudan, ömrümüzə səbələnmiş bir ömür. Azizlərim, qardaşlarım, biliyorsunuz, hər halda Həsən ağanın, Həsən ağadan danışanda, Azərbaycandan danışanda və eyni zamanda səmimiyyətdən, duyğudan, milliyyətçilikdən danışanda, əlbəttə ki, bura yığışmaq da demək ki, yığışıb
dağılıp kimi olmamalıdır. Aslında bizim hedefimiz burada daha doğrusu bir varlığı yaratmaktır. Bir varlığı yaratmaktır Güney Azerbaycan adına, Azerbaycanımızın adına, bütün Azerbaycanımızın adına, Hasan Azerbaycanımızın adına bir ödülün tesisidir. Ve bu tesisin bugünleri, demek ki başlangıcı buradan başlıyor. Ne için bu ödül? Elbette ki bizim demek olan ki bu meseleyle bağlı bir komite tesis etmeliyim. Bu komitenin oluşması sizlerin yardımı ve kömürlüğüne ihtiyacı vardır. Yani sizlerin yardımı kömürlüğü olmasa elbette ki bizim bu günleri demek ki başlayıp ve bitecek planımız ve görüşümüz elə burada kalacaktır. Ama bunu biz diri saxlamalıyıq ve demek ki bunun ildən ilə yeniden bu ödül vasitəsilə bir araya gəlməsinə şərait yaratmalıyıq. Yazda köçüp gittin yerin boş kaldı. İmamoğlu şiirlerinin çoğunu özü deyirdi. Ahengin de okuşmuştu. Yeri gelende ile bazı yerde gördünüz okuyan gelmedi. O okuyan yerine geçerdi, özü okuyardı. Sizde de ben böyle bir izah gördüm. Öyle özünüz kargerdanlığını eləməsiniz, yazmışsınız. Her zatın eləmiş. Çok çok teşekkür ederim. Minnettarım. Ben özüm ve ailem tarafında. Bu mene yanı çok erzişlidir. Mənəvi baxımından. Bunu ata vermişdi mənə. Değerli kardeşlerimiz vardılar ki, indi kardeşimizin bulduğu kimi türbede, yani biz duvarın eşiğinde, onlar duvarın içerisinde, değerlisinde, hamımız bir duvarın içerisinde. Ey ana yurdum güzel terbiyesin.
Heyder babanın sabrı daşar sağ ne olar Elimin haksası bir de ucalar sağ ne olar Tebriz'in haksası bir de ucalar sağ ne olar Mektebim taftalanıbdır açlıybdır sağlar Kimlikim taftalanıb mincire böhtan yağlar Yasak olmuş bu dilim az kala kökden dağlar Şunizme zülme üsyan olar sağ ne olar Elimin haksası bir de ucalar sağ ne olar Elimin haksası bir de ucalar sağ ne olar Salacağım, zalimi mahveleyip bir yeni devran kuracağım. Ondan zatlı kurup, hiç
ne yasak olmayacak. Şah başından yine halkın tacalar sağlamlar. Elimin halk sesi bir de ucalarsa ne olar? Bizim halk sesi bir de ucalarsa ne olar? Elimin halk sesi bir de ucalar. Sözümüzler gözün vardır serdarım. Dilimizde sözün vardır serdarım. Gözümüzde gözün vardır serdarım. Dilimizde sözün vardır serdarım. Gönlümüzde gözün vardır serdarım. Zaman ister seni aslan Settar Han, bana besler beni aslan Settar Han. Zaman ister seni aslan Settar Han, bana besler beni aslan Settar Han. Ne ölüm ne de kim mehmez. Beni öz yolundan döndürebilmez. Ne zincir ne ölüm ne de kim mehmez. Beni öz yolundan döndürebilmez. Temkinle herlenen gir küresiyem. Temkinle herlenen gir küresiyem. Temkinle herlenen yer küresiyem. Temkinle herlenen yer küresiyem. Benim ağzım tırgım, benim gücümdür. Benim azatlığım kan soranların çındır maskasını yırtmam içindir. Benim azatlığım benim gücümdür. Benim azatlığım kan soranların çındır maskasını yırtmam içindir. İstese balamı veririm ona. Üzerem balamı veririm ona. Ağzımın tadını, gözümün odunu, çayımı, selimi veririm ona. Vermem köyler boyu azadlığımı. Vermem köyler boyu azadlığımı. Azadlığa koşmak azadlığımı.
barışmışıq bir millətin əlifbası iki olur. Mənzil mənim, yol da mənim, seçdiyimsə özgələrin iki olur. Gülsüz qalıb bir gülüstan, barışmışıq bölünmüşük ostan ostan, zəmi zəmi, bostan bostan. Biraz şərqidən, biraz qərbidən, yüz imandan, yüz məhzəbdən, gündə bir şey qapa qapa özümüzü itiririk. Özümüzü itiririk, özgələri tapa tapa. Qoy yol versin mənə zaman, öz dərdimi özüm deyim, öz adımla. Qoy deyim ki, mən millətəm, rahat uygun sanma məni. Varsan dönmə, diyə diyə dalma məni. Daha bir də barışmadan qorxu ilə, bu qardaş, o qardaşdan ayrı salan duygu ilə. Mən bilirəm, ta susmağa, ta yatmağa haqqım yox. Özüm tarix meydanında yenə-yenə kimlərisə ucatmağa haqqım yox, haqqımız yox.